Paytaxtda böyük qayıdış aparan yollar adlı sərgi təşkil edilib. Sərgidə fotojurnalist Rafiq Bağırovun müxtəlif illərdə çəkdiyi şəkillər nümayiş etdirilib. Fotolarda Ulu Öndər Heydər Əliyev və Prezident İlham Əliyevin siyasi fəaliyyəti əks olunub. Şəkillər azad ərazilərdə yeni qurma işlərini də əhatə edir. Sərgi böyük qayıdışa dair birinci dövlət proqramı çərçivəsində keçirilib. Tədbirdə məcburi köçkünlərin doğma yurdlarına qayıdışının əhəmiyyətindən danışılıb. Əsas məqsəd böyük qayıdışa aparan anları əbədləşdirərək fotokadrlar vasitəsilə geniş ictimaiyyət çatdırmaqdır. Böyük qayıdış əlbəttə ki, təkcə işğaldan azad edilmiş ərazilərimizdə, torpaqlarımızda infrastrukturun bərpası deyil, köç deyil, eyni zamanda işğaldan azad olmuş torpaqlarımızda milli yaddaşımızın, milli adət-ənənələrimizin, milli məfkurəmizin yerindən doğuluşudur.